onlar torpaq uğrunda canlarından keçən müasir tariximizin real qəhrəmanlarıdır. 22-30 yaş arasında bu fədakarlığı göstəriblər. Bunun nəticəsi isə müasir sədərəyin inkişafı sabit, müharibəsiz həyatdır. Həmin döyüşlər ərəfəsində biz 5 şəhid verdik. Allah onların hamısını rəhmət eləsin. Onların hamısı bir qəhrəmanlıq əsəri idi. Çünki bunların bir dənə fikri var idi, torpaqlarını, namuslarını qorumaq idi. Onların səhərisində Etibar Hüseynov, Şir Vəliyev, İlham Kazımov. Əsas da İlham mənim ona görə xatirimdə qalır ki, bu insan həqiqətən də döyüşə gedəndə elə bir toya bayrama gedirdi. Həmişə də gedəndə çalışırdı ki, plamyo silahı götürsün, çünki onun sevimli silahı o idi. Deyirdi ki, bu mənim əlimdədirsə, mənə başqa köməkçi lazımdır, özüm tək qoruyarım. Bizim postlarımıza adam çatmırdı. Rəhmətli Şükür həmişə deyirdi ki, hansı posta adam çatmırsa, mən bir nəfər verim bəs eləyər mənə. Bir nəfər verim bəs eləyər. Biz 3 nəfər posta adətən qalxırdıq. O həmişə ara posta gedirdisə, 2 nəfər gedirdi. 1990-cı ilin yanvarında sədərəyə olan hücumda ilk şəhid milli qəhrəman Məhərrəm Seyidov da polis nəfəri idi. O zamanki polislər ermənilərin döyüş vertolyotları, tank və digər zirehli texnikasına qarşı yalnız avtomat və pulemyotlarla silahlanırdılar. Sədərə polis şöbəsi həm döyüşlüyü, həm yaralı deyək ki, özünə şərait yaradı, həm də döyüşlüyü. Həm də ona deyim ki, yeri əhali də çox köməkli idi. Onlar köməkli ilə deyək ki, 45 dənə orada deyək ki, post patrolda o vaxtı, İntilləndə əsgərimiz var idi. 45 nəfərdən bir sədərəyi o zaman qoruyurduq. Yəni, posta deyil, orucu çalışmırdı. Könüllülər gəlib, bizə mərbə könüllülər də. Kəndin cavanları, könüllülər bizə posta dururdular. İndi ön cəhbədə Azərbaycan ordusunun əsgərləri keşik çəkir. Amma yenə də veteran polislər o səngərlərdə düşmənin başına od ələməyə hazırdılar. Ən azından şəhid polislərin qisasını almaq üçün. Səmədcan Baxşıyev, Rəşad Əkbərov, Elnur İqdəliyev, Lider TV, Naxçıvan, Sədərək.